adamla ilk dəfə peşmançılıq çəkdiyini dilə gətirib. Yeni Sabah Az xəbər verir ki, xəbərin var verilişində müğənni illər öncə onu tənqid edən bəzi xalq və əməkdar artistlərin atmacalarına sustuğuna görə özünü qınadığını bildirib. Bəzi məqamlar var ki, deyirəm kaş susmazdım, vaxtında onların cavabını verərdim. O elə bir dönəm idi ki, onlara hörmətlə yanaşırdım. Fikirləşirdim ki, böyüyə cavab qaytarmaq olmaz. Amma özünə hörmət etməyən insanlara gərək mən də hörmət qoymazdım. Onlar özləri musiqi üzrə təhsil almayıb, amma məni tənqid etdilər. Gərək o vaxt cavablarını verəydim.